Kanalımıza müraciət edən Tovuz rayon sakini Xəyal Hüseynzadə bildirir ki, o, 44 günlük vətən müharibəsi zamanı torpaqların azad olunması uğrunda şücayətlə vuruşub. Əlavə edir ki, hazırda bərbər kimi fəaliyyət göstərməsinə baxmayaraq iş avadanlıqları köhnədir və buna görə də müştərisi azdır. Məsələ ilə bağlı rayon icra hakimiyyəti və Sosial Müdafiə Nazirliyinə müraciət etməsinə baxmayaraq, ona işlə bağlı yardım edilmir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Mən Hüseynzadə Xəyal Xaliqoğlu, Tovuz rayon sakini. Azərbaycan vətən müharibəsinin 44 günlük vətən müharibəsində iştirak eləmişəm, travma almışam, yaralanmışam və uğurlu nailiyyətlərim, çox böyük nailiyyətlərim olubdur. Mən dəfələrlə Tovuz rayon icra hakimiyyətinə dəfələrlə öz problemlərim üzrə müraciət eləmişəm. Bir belə problem üzrə müraciətlərdən bəri heç bir müraciətimə yəni rəy verməyiblər, köməklik eləməyiblər. Mən müraciət eləmişəm Əmək Sosial Müdafiə Nazirinin məşğulluq xidmətinə ki, avadanlıqla bağlı bərbər kimi fəaliyyət göstərirəm. Orar sənədləri vermişəm, kursunu keçmişəm, imtihanını vermişəm. Hələ də bu dəqiqə maraqlarla məlumat verirlər ki, hələ veriləcək, amma dəqiq məlumat verilmir. 10 gün kursdan sonra gördüyünüz kimi mən bərbat vəziyyətdə özüm yığmışam. Maşın sidinasıdır, dəmirdir. Yəni güzgü də o bu gözü qırıq güzgüdür. Bu vəziyyətdə də bərbat bir vəziyyətdə mən işləyirəm. Yəni bu avadanlıqlarımın köhnə olması ilə bağlı müştərilərim belə deyim də sayı demək olar ki, çox azdır. Dolanmağım üçün heç bir köməklik olunmur, heç bir iş təklifi olunmur. İş təklifi icra hakimiyyəti mənə iş təklifində buyurdu ki, gəl şəhərin mərkəzində qazon yolcunan 230 manata yaşıllaşdırmada, 230 manata gəl ot yolcunan. Mən Azərbaycanın 44 günlük müharibədə, Azərbaycanın 30 illik alın ləkəsini ilk öncə şəhidlərimiz olaraq və bizlər olaraq təmizlədik, gəldik. Bugünkü günü Tovuz rayon icra hakimiyyəti bizə 230 manata ot yolmaq işini təklif buyurur. Və cənab prezidentimiz sağ olsun ki, bütün məmurlara bir fikri, sözü, tələbi və əmri olmuşdu ki, şəhid ailəsinə, qaziyə diqqət və qayğı göstərilsin və ən yüksək işlə təmin olunsun. Və mən cənab prezidentimizdən və yüksək vəzifəli şəxslərdən xahiş edirəm ki, bizim Tovuz rayon icra hakimiyyətinin yəni öz qazisinə də belə deyim, şəhid ailəsinə bu hörmət olsaydı, bugünkü günü mən bu vəziyyətdə olmazdım. Bugünkü günü mənim problemlərimlə maraqlanardılar. Özüm ailəliyəm, bir evladım var, kirayə yaşayıram. Evim yoxdur, işim yoxdur, dövlət işində işləmirəm. Şəxsi heç bir əmlakım yoxdur. Obyekt icarə, obyekt işlədirəm. Gördüyünüz kimi bu vəziyyətdə işləyirəm. Nə bir düzəməlli məni işlə təmin eləmiyiblər, nə mənə düzəməlli bir kömək eləmiş, köməkliyi eləmiyiblər. Bir dənə köhnə 1981-ci ilinin 011-im var, o da xarab şəkildə motor vurub, karabka dağılıb, evdə yatır, bir dənə boş demək olar ki, qozaya varlar. Nə də o işləmir ki, ondan çıxıb mən taksi kimi fəaliyyət göstərim, 5 manat 3 manat aləmi dolandırım. Xahiş edirəm, düzdür, cənab prezidentimizin, biz orada döyüşsək də o öz siyasi uğurlarını əldə etmişdir, o da siyasi yollarla döyüşüb uğur əldə eləmişdir. Və cənab prezidentimizin təəssüf ki, bizim belə icra məmurlarından xəbəri yoxdur. Bilsə çox güman ki, bilirəm ki, mən çox əminliklə deyərəm ki, belə icra məmurları hal-hazırda burada işləməz. Xahiş edirəm yüksək vəzifəli orqanlardan, cənab prezidentimizdən, Ali Baş Komandanımızdan və Azərbaycan Vitse-Prezident birinci xanımından Mehriban Əliyevadan ki, bizim Tovuz rayon icra hakimiyyətindən bir tədbir görsün ki, bu belə bir abırçılıq olmaz. Və çox xahiş edirəm yüksək vəzifəli şəxslərdən, imkanlı şəxslərdən mənə bir az köməkliyi eləyin ki, mən ayağa qalxım, öz aləmi dolandıra bilim. İcra hakimiyyətini, icra məmurlarını mənə etmədiyini sizlər edin.